Ve siz sadece olarak utanmalısınız. İlham Əliyev, Azər Enerjinin keçmiş rəhbəri Etibar Pirverdiyevə utanmalısınız dedi və onu işindən azad etdi. Lakin görəsən Etibar Pirverdiyevi bu vəzifədən azad edib onun yerinə özünün həyat yoldaşı Mehriban Əliyevanın sadiq köləsi nökəri Balababa Rızayevi təyin edərkən bundan utandı mı? Bu videoda əxlaqdan zərrə qədər də pay almayan Mehriban Əliyevanın daha bir qohumu Balababa Rızayev və onun dövlət daxilindəki cinayətləri barədə məlumat verəcəm. Məlumatlar silsilə videolarla Azad Sözün izləyicilərinə təqdim ediləcək. Çünki bu şərəfsiz məxluqun həm ölkə daxilində, həm də Avropaya qədər uzanan əlləri o qədər böyük və çox şaxalıdır ki, bir videoya sığmayacaq. Söhbət Mehriban Əliyeva ilə qohumluq əlaqələrindən və nökərliyindən istifadə edərək yaratdığı böyük biznes imperiyasından gedir. Balababa Rızayev 2018-ci ildə Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin rəhbəri vəzifəsindən azad edilir və Azər Enerjinin prezidenti vəzifəsinə təyin edilir. Sentyabr ayında təyinat qərarından sonrakı 3 ay ərzində dövlət büdcəsindən prezidentin ehtiyat fondundan Azər Enerji Açıq Səhmdar Cəmiyyətinə 5 sərəncamla 140 milyon manat pul ayrılır. Balababa Rızayev də o pulları öz şirkətlərinə paylayır. İlham Əliyev özünü güya vəzifələrə yeni kadrlar gətirən kimi təqdim edir. Əslində isə onun vəzifələrə yeni gətirdiyi şəxslər əvvəlkilərdən heç geri qalmır. Balababa Rızayev və onlarla belə qanıçan məmur Azərbaycan dövlətçiliyinin üz qaralarıdır. Mehriban Əliyevanın kadrları görün kimlərdir. Əhalinin işığını kəsən Balababa Rızayev hələ əvvəlcədən 2005-ci ildə Mehriban Əliyevanın hələ deputatlığa namizəd olduğu vaxtı Qala və Zirə kəndlərində təmsilçisi olub. Daha sonra onun ulduzu parlayır və biznes imperiyasını yaradır. Bakıda Böyük Şorda işıqlı, dəbdəbəli, çılçıraqlı, göz oxşayan Santral Elektrik Ltd-nin səhmlərinə görə həmin şirkətin 70% Balababa Rızayevin, 30% isə Nərminə Həsənovanındır. Bəs Nərminə Həsənova kimdir? Mehriban Əliyevanın. Bu barədə az sonra. Balababa Rızayevin ailəsi təkcə Santral Elektrik deyil. Sənədlərə görə bu ailə Azərbaycanda əksər elektriklə bağlı olan şirkətlərə himayədarlıq edir. Büdcədən maliyyələşən sifarişləri həyata keçirən Göknur Baku Ltd, GBS MMC şirkətləri Balababa Rızayevin Santral Elektrik şirkəti ilə təkcə eyni ünvanları bölüşmür. Eləcə də bu şirkətlərin təsisçiləri və rəhbərləri Balababa Rızayevin ailəsinə məxsus şəxslərdir. General Boards GBS məhdud məsuliyyətli cəmiyyətini Balababa Rızayevin oğlu və qardaşı Fuad Rızayev və Emin Rızayev idarə edirlər. Şirkət elektrik avadanlıqları istehsalı ilə məşğuldur. Bu ailəyə məxsus şirkətlərin, obyektlərin açılışına məhz şəxsən İlham Əliyev və Mehriban Əliyeva da özləri gəlirlər. Səbəb? Səbəbini bir balaca da səbr edin, biləcəksiniz. 2018-ci ilin 4-cü rübündə Azər Enerji Açıq Səhmdar Cəmiyyəti müxtəlif xarici və yerli şirkətlərlə 447 müqavilə imzalayıb. Ən çox əməkdaşlıq edilən şirkətlər arasında Qət Digital Qapalı Səhmdar Cəmiyyəti, Elektro Industries Qapalı Səhmdar Cəmiyyəti, Farkon Məhdud Məsuliyyətli Cəmiyyəti, Caspian Cell Məhdud Məsuliyyətli Cəmiyyəti və As Construction Qapalı Səhmdar Cəmiyyəti də var. Bu şirkətlərin hamısı birbaşa və dolayısıyla Rızayevlər ailəsinə məxsusdur. Balababa Rızayevin bəzi bizneslərinə onun kürəkəni Fərid Fərhadzadə baxır və dövlət büdcəsindən iri layihələr alır. Məsələn, Elektroservis Qapalı Səhmdar Cəmiyyəti 2019-cu ildə Azarışıq Açıq Səhmdar Cəmiyyətinə 10,6 milyon manatlıq elektrik sayğacı, elektrik malları və aksesuarları satıb. Və ya Rızayevlərin Lazer Elektro MMC şirkəti sadəcə 2016-17-ci illər ərzində dəyəri 47,6 milyon manat olan
16 müqavilə bağlayıblar. Nə hikmətdirsə, şirkətin direktoru Ayaz Qasımov həm də Balova Rızayevin Santral Elektrik şirkətinin işçisidir. Bəs bu ailənin elektrik təchizatına xidmət sektorunda inhisarçı mövqeyini qoruyub saxlamağa şərait yaradan amil nədir? Oğraş İlham və əxlaqsız Mehriban Əliyevlərin bu Rızayevlər klanına yaşıl işıq yandırmalarının səbəbi nədir? Rızayevlərin bizneslərinin şəriki, sən demə, birinci vitse-prezident Mehriban Əliyevanın doğmaca bibisi oğlu olan və birinci vitse-prezidentlik ofisinin katibi Altay Həsənovdur. Santral Elektrik LTD şirkətindəki ortağın yuxarıda qeyd etdiyimiz kimi Nərminə Həsənova olduğu aşkarlanıbdır. Nərminə Həsənova Mehriban Əliyevanın bibisi oğlu Altay Həsənovun qızı, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədovun həyat yoldaşıdır. Yəni, Rızayevlər dövlət büdcəsini tək talamırlar. Məhz Mehriban Əliyevanın bibisi oğlu Altay Həsənovla birgə yeyirlər. Orta və Kiçik Biznesin İnkişafı Agentliyinin rəhbəri Altay Həsənovun kürəkəni olduğu üçün dövlət layihələrini də məhz bu şərəfsizlərin şirkətləri alırlar və az müddətə varlanırlar. Eləcə də Balaba Rızayevin qohumu Fariz Rızayev Altay Həsənovun birinci vitse-prezidentlik ofisindəki müavinidir. Bu videoda Rızayevlər klanı barədə sadəcə qısa bir giriş verdik. Şirkətlərinin siyahıları, ölkə daxilində və Avropaya dək uzanan siyasi əlaqələri, ailənin Dubai biznes və əxlaqsızlıqları, tikinti və kənd təsərrüfatı sahəsindəki əməliyyatları və s. barədə növbəti video araşdırmalarda məlumatlar təqdim ediləcək. Öz arvadına sahib çıxa bilməyən, onun qarşısını almaqda çətinlik çəkən biçarə İlham Əliyev izləsin və utansın, əgər onda utanan sifət varsa. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.